Elektron ƏMT-yə nəqliyyat qaiməsi sisteminə necə daxil olmaq olar? Tərəflər elektron ƏMT-yə nəqliyyat qaiməsini yaratmaq və ya qarşı tərəfin yaratdığı və onlara göndərdiyi sənədləri təsdiq etmək üçün edefisxidmet.gov.az saytına keçid edərək elektron ƏMT-nin nəqliyyat qaiməsini seçməli və açılan asan login pəncerasından onlara uyğun üsullardan birini seçərək sistemə daxil olmalıdırlar qeyd edərək ki, VEO-na sahib olan hüquqi və fiziki şəxslər imzalama səlahiyyətinə sahib olmaq üçün asan imza və ya SIMA tokenlə daxil olmalıdırlar. VEO-na sahib olmayan vətəndaşlar isə asan imza, SIMA rəqəmsal imza və ya SIMA tokenlə daxil ola bilərlər. İstifadəçi açılmış profi seçmə pəncerasından sistemə daxil olmaq məqsədindən asılı olaraq giriş icazəsi olduğu şirkətlərdən birini və ya öz adını seçərək sistemə daxil olur. 1-ci nümunə. İstifadəçi fiziki şəxs olaraq şəxsi yükünü bir ünvandan başqa bir ünvanə göndərəcək və ya qəbul edəcəksə, bu zaman öz adına seçərək davam edir. 2-ci nümunə. İstifadəçi ona aid olan şirkətin adından yük göndərəcək, qəbul edəcək və ya daşıma fəaliyyətini həyata keçirəcəksə, müvafiq şirkətin adını seçərək daxil olur. İstifadəçi sistemə daxil olduqda göstəricilər paneli səhifəsinə yönləndirilir. Burada o icra etdiyi əməliyyatlar üzrə müxtəlif statistikalar tanış ola bilər. Sistem istifadəçilərinin, nəqliyyat vasitələrinin, vəzifələrin, bildirişlərin, ödəniş məlumatlarının idarə olunması və profil məlumatlarının redaktə edilməsi tənzimləmələr bölməsi vasitəsilə icra edilir. Telefon nömrəsi və e-mail ünvanının dəyişdirilməsi, onların təsdiq edilməsi, doğum tarixi və bank rikvizitlərinin əlavə edilməsi, həmçinin Dövlət Vergi Xidmətindən elektron qaimə əsasında məlumatların avtomatik şəkildə əldə edilməsi üçün razılıq sənədinin imzalanması profil bölməsi vasitəsilə icra edilir. Telefon nömrə və e-mail ünvanının təsdiq edilib-edilmədiyini bilmək üçün həmin bölmənin sağ tərəfində görünən ikonlara baxmaq kifayətdir. Əgər ikonlar qırmızı rəngdədirsə, sistem tərəfindən məlumatların təsdiq edilmədiyini, yaşıl rəngdədirsə sistem tərəfindən məlumatların artıq təsdiq edildiyini bildirir. Telefon bölməsində Asan İmza mobil elektron imza nömrənizi, user id bölməsində isə Asan İmza mobil elektron imza nömrənizin istifadəçi ID-ni qeyd etməlisiniz. Təsdiq edilməmiş telefon nömrəsi və e-mail ünvanını təsdiqləmək üçün sağ tərəfdə yerləşən qırmızı rəngdə olan ikona klikləmək və müvafiq olaraq telefon və e-mail ünvanına göndərilmiş şifrəni daxil etmək kifayətdir. Dövlət vergi xidməti razılıq sənədinin imzalanması üçün profil səhifəsində aşağıda göstərilən icazə sənədlərinin imzalanması düyməsinə klik etmək və onu sistemə daxil olduğunuz autentifikasiya vasitəsi ilə imzalamaq kifayətdir. Profil bölməsində edilən bütün dəyişikliklər pəncərənin sağ aşağı hissəsində yerləşən yadda saxla düyməsi vasitəsilə yadda saxlanılmalıdır. Bildirişlər bölməsi vasitəsilə istifadəçi əldə etmək istədiyi bildirişləri və onları hansı üsulla alacağını seçə bilər. Yeni vəzifələrin yaradılması, onlara səlahiyyətlərin verilməsi və ya mövcud vəzifələr üzrə səlahiyyətlərin dəyişdirilməsi vəzifələr bölməsi vasitəsilə həyata keçirilir. Yeni vəzifənin yaradılması üçün yeni düyməsinə klik edilir, vəzifənin adı daxil edilir, quş düyməsinə klik edilərək yadda saxlanılır. Yaradılmış vəzifə üzrə səlahiyyətlərin verilməsi və ya dəyişdirilməsi üçün Əvvəlcə səlahiyyət vermək istədiyiniz və ya səlahiyyətlərini dəyişdirmək istədiyiniz vəzifənin üzərinə klik edib, sağ tərəfdə açılan pəncərədən müvafiq səlahiyyətləri seçdikdən sonra yadda saxla düyməsini klik etmək lazımdır. İmzalamaq: Sistem daxilində sənədləri imzalamaq hüququna sahib olur. Çatdırılma və qəbul: Yük daşımacılığı üçün qəbul edildikdə və ya çatdırıldıqda onu təsdiq etmək hüququna sahib olur. Sənədlərin modifikasiya edilməsi, sənədlərin yaradılması və onlara dəyişikliklər etmək hüququna sahib olur. Lüğətlərin modifikasiya edilməsi, vəzifələri, istifadəçiləri, nəqliyyat vasitələrini idarə etmək hüququna sahib olur. Administrasiya hüquqları. Sistem daxilində mövcud olan bütün funksionallıqlardan məhdudiyyətsiz istifadə etmək hüququna sahib olur. Yol vərəqəsinin redaktə edilməsi, yol vərəqəsini yaratmaq və ona düzəlişlər etmək hüququna sahib olur. Sistemdən istifadə edə bilməsi üçün əməkdaşların sistemə əlavə edilməsi və onlara vəzifələrin verilməsi istifadəçilər bölməsi vasitəsilə idarə edilir. Yeni istifadəçi yaratmaq üçün yeni düyməsinə, yaradılmış istifadəçi məlumatlarına düzəlişlərinin edilməsi üçün qələm düyməsinə və istifadəçini silmək üçün isə sil düyməsinə klik edilir. Yeni istifadəçinin yaradılması üçün "Yeni" düyməsini klik etdikdən sonra açılan pəncərədə tələb olunan məlumatları daxil etmək, istifadəçinin vəzifəsini seçmək və onun əlaqə məlumatlarını təsdiqləmək üçün "X" düyməsinə klik edilir. İstifadəçi vəzifəsinin seçilməsi vəzifələrin siyasət bölməsindən icra edilir. Bu vəzifələr sistem daxilində vəzifələr bölməsinə yaratdığımız vəzifələrin siyahısından ibarətdir. Nəqliyyat vasitələri bölməsində istifadəçi daşıyıcılıq fəaliyyətini icra edəcək maşınların siyahısını sistemə daxil etməlidir. Nəqliyyat vasitələrini əlavə etmək üçün yeni düyməsinə klik etdikdən sonra açılan modal pəncərədə nəqliyyat vasitəsinin məlumatları daxil edilir və yadda saxla düyməsinə klik edilir. Redaktə etmək üçün qələm, silmək üçün isə qırmızı X düymələrini klik etmək lazımdır. Elektron MT nəqlət qaiməsinin yaradılması üçün bütün səhifələrdə yuxarıda görsənən mavi rəngdə ikona və ya bütün sənədlər bölməsinə keçid etdikdən sonra yadda saxla düyməsini klik etmək kifayətdir. Elektron MT nəqlət qaiməsini tərəflərdən hər hansı biri, yük alan, yük göndərən daşıyıcı yarada bilər. Qeyd edək ki, sənədin hüquqi status daşıya bilməsi üçün sənədi hər iki tərəfində imzalanması mütləqdir. Elektron MT nəqlat qaiməsinin yaradılması 6 mərhələdən ibarətdir. Tərəflər haqqında məlumatlar bu sənədin növü bölməsindən daşımanın növü seçilir. Burada 10 fərqli daşıma növü mövcuddur. Malların bir vergi ödəyicisindən digərinə təqdim edilməsi ilə bağlı daşınması. Malların bir vergi ödəyicisindən digərinə qaytarılması ilə bağlı daşınması. Əvvəlcədən sifariş edilməyən satışa çıxarılan malların daşınması. Pərakəndə qaydada təqdim edilmiş son istehlakçıdan qaytarılan malların daşınması. Ümumi istifadədə olan avtomobil yollarına çıxmaqla malların təsərrüfat daxili daşınması, EMA-ya veriləcək malların daşınması, EMA prosesi keçmiş qaytarılan malların daşınması, idxal edilmiş və ya ixraj olunan malların ölkə daxili daşınması, alış aktı əsasında əldə edilmiş malların daşınması, siyahıdan daşıma növü seçildikdən sonra hansı tərəf qismində iştirak edildiyi seçilməlidir tərəfi seçdikdən sonra digər tərəflərin fin və vo məlumatları sistemə daxil edilir. Qeyd edək ki, sənədin hazırlanması üçün bütün tərəflərin sistemdə qeydiyyatı alınması vacibdir. Məlumatları daxil etdikdən sonra növbəti düyməsinə klik edilir. Ünvanlar bölməsində yükün hardan hara daşınacağı həm yazılı olaraq, həm də xəritə üzərində seçilir. Ünvan daxil edildikdən sonra xananın sol tərəfindəki pin düyməsinə klik edilir və xəritə üzərindən ünvan dəqiqləşdirilir. Ünvanlar daxil edildikdən sonra çatdırılma müddəti seçilərək növbəti düyməsinə klik edilir. Malların siyahıya əlavə edilməsi iki şəkildə icra edilə bilər. Əl e qayəmə düyməsini klik etməklə dövlət vergi xidmətindən inteqrasiya ilə Bunun üçün qaimənin seriya və nömrəsini daxil etmək və təsdiqlə düyməsini klik etmək kifayətdir. Əlavə düyməsini klik etməklə sənədlər tək-tək əllə daxil edilməlidir. Əvvəlcə HS kodu daxil edilməsi üçün axtar düyməsinə klik edilir. Daha sonra daşınacaq yükün kodu üzrə vətənat üzrə axtarış edilərək tapılır və üzərinə klik edilərək seçilir. Yük haqqında digər məlumatlar da daxil edilərək "Yadda saxla" düyməsinə klik edilir. Qeyd edək ki, istənilən sayda yükün əlavə edilməsi, bir neçə qaimədən məlumatların çəkilməsi, sayıların dəyişdirilməsi və qaimələr üzrə bəndlərin silinməsi mümkündür. Daha sonra daşınacaq yüklə bağlı digər məlumatlar da qeyd olunur və "Növbəti" düyməsinə klik edilir. Açılan pəncərədə yükün daşınacağı nəqliyyat vasitəsi və onun sürücüsü seçilərək "Növbəti" düyməsinə klik edilir. Son olaraq ödəniş edəcək tərəf, həmçinin məbləğ qeyd olunur və növbəti düyməsinə klik edilir. Daxil edilən məlumatları təkrar açılan pəncərədə yoxladıqdan və doğruluğundan əmin olunduqdan sonra əməliyyatlar bölməsini klik edərək sənədi imzalaya və ya ondan imtina etmək olar. Daha sonra imzalanan sənədi qaiməni çap et düyməsinə klik edərək yükləmək olar. Daha sonra sol tərəftəki naviqasiya panelindən icradə olan bölməsinə keçid edərək yaradılan elektron əmtəə nəqliyyat qaimələri və onların statuslarına baxmaq mümkündür. İmza üçün göndərilmiş sənədlərin təsdiqlənməsi üçün bütün sənədlər icradə olan sənədlər bölməsinə keçid edirik. Keçid etdikdən sonra burada imza tələb olunmuş statusundakı sənədləri görürük və imzalamaq istədiyimiz sənədin üzərinə vurub qələm işarəsini klik edirik. Sonra yük göndərən, daşıyıcı, yük alan, daşınan yük, sürücü, avtomobilin markası haqqında məlumatları görürük. Məlumatların doğruluğuna əmin olduqdan sonra təsdiqləmə əməliyyatını edirik. Sənədin təsdiqlənməsi üçün əməliyyatlar bölməsinə keçid edib, imzalamaq düyməsini seçirik. Bu zaman tələb olunan 2 üsuldən biri, asan imza və ya SIM-a rəqəmsal imza ilə imzalanmanı həyata keçirə bilərik. Asan imza ilə imzalanması üçün Asan imza seçilir və təsdiqləmə düyməsinə klik edilir. Sima ilə imzalanması üçün əməliyyatlar bölməsi imzalanaraq Sima rəqəmsal imza seçilir və təsdiqlə düyməsi klik edilir. Bununla sənəd təsdiqlənir. Təsdiqlənmiş sənədi çap etmək üçün qaiməni çap et düyməsi sıxılır. Beləliklə sənəd qaralama statusundan rəsmi statusa keçir. Yol vərəqəsinin yaradılması üçün bütün müraciətlər bölməsindən yol vərəqələri düyməsini klik edərək yeni yol vərəqəsi yarada və ya yaradılmış yol vərəqələrinə baxmaq üçün keçid etmək mümkündür. Yol vərəqəsinə məlumatlar daxil edilərək yadda saxlanılır, daha sonra yol vərəqələri bölməsinə keçid edilir. Növbəti addımda boş statusunda olan yol vərəqəsi seçilir və irəli işarəsinə klik edilir. Mavi rəngdə ikona nı klik edib ona yeni əmtəə nəqliyyat qaimələri əlavə edilir. Daha sonra yol vərəqəsi imzalanaraq təsdiq edilir. Bunun üçün qələm düyməsini klik edilir. Açılan pəncərədə əməliyyatlar bölməsinə daxil olaraq imzalanır. İmzalanan nəqliyyat qaiməsi yükləmə düyməsini klik edilərək yüklənir. Yük alan yükün çatdığını təsdiq etmək və onu qəbul etmək üçün bütün sənədlər bölməsi icrada olan sənədlər bölməsinə keçid edir. Buraya daxil olduqda qəbul üçün təsdiq gözlənilən bir sənədən olduğunu görürük. Bu sənədin üzərinə klik edib qələm düyməsini seçir və əməliyyatlar bölməsinə keçid edərək yükü qəbul et düyməsinə sıxırıq. Şəxs yükü qəbul edibsə təsdiq edir və ya imtina edə bilər. Təsdiq etmək üçün təsdiq edirəm düyməsini seçir. Asan imzanı və ya simar rəqəmsal imzanı seçərək təsdiq edir. Təsdiq etdikdən sonra Artıq icrada olan sənədlər bölməsinə keçidlər, həmin sənədin burada olmadığını. Tamamlananlar bölməsinə keçdikdə isə artıq həmin sənədin çatdırılıb statusunda olduğunu görürük.